Universitet təhsilini İstanbulda alan 19 yaşlı gənc xanım burun ətini çıxartdırmaq və həmçinin plastik əməliyyat elətdirmək üçün getdiyi özəl xəstəxanada narkozdan sonra ürəyi dayanıb. Heval Pekgözün ailəsi xəstəxanaya və məhsul həkimə qarşı cinayət işi qaldırıb. Marmara Universiteti Əczaçılıq Fakültəsinin 2-ci kurs tələbəsi əməliyyat üçün Maltepədəki özəl xəstəxanaya gedib. Narkoz mərhələsində gənc qız infarkt keçirib. O, 20 gün yaşamaq üçün savaş verib, lakin həkimlər onu həyata qaytara bilməyib. Ata Fərhad Pekgöz həmin gündə 3 xəstəxana dəyişdirdiklərini və qızlarının həkimlərin səhnənkarlıq ucbatından dünyasını dəyişdiyini iddia edir. O, xərəyə üzərində olanda gözləri açıq idi deyə ana Özlən Pekgözdə qızını reanimasiyada görmək istədiyini, lakin icazə verilmədiyini, xərəydəykən gözlərinin açıq olduğunu və intubasiya edilmədiyini açıqlayıb. Hazırda xəstəxanaya və məsul həkimlərə qarşı cinayət işi qaldırılıb.